Hər kəsə salam dostlar. Bu gün sizlərlə birlikdə Brawl Stars'da 20.500 kupa olmağa çalışacağıq. Və burada 20.500. Mən istəyirəm ki, efsanəvidən kredi çıxsın və kredinin sayısı da təqribən bir 500-400 zat kredi çıxsa çox süper olardı. Çünki Kenjin açmaq istəyirəm. Və indi isə qısacası keçək video. Bibi ilə oynayacağıq. Həm kupasını kasarıq, həm də nədir serisi çoxdur deyə bu ilə oynayacağam. Və klanımızı kim istəsə, yəni klanımıza kim gəlmək istəsə, Nicat Rzayev kanalına abunə olaraq və mənim də kanalıma abunə olsanız çox sevinərəm. Nicat Rzayevin kanalına abunə olun və yorumlarda, şərhlərdə yaza bilərsiniz. Bəlkə siz də klana aldılar. Mehriban klandır. Yəni səmimi ortamdır. Yəni belə istəsiz əylənirsiniz. Dostlar yaranır. Çoxlu dostlar olacaq yəni yanımızda. Deməli. Hayda, bizi öldürməz görəsən. Öldürən deyil. Bir dənə belə qoysan, sonra bunu qoysan. Eşək. Deməli, gəl bura. Gəl. Bunun ultisini. Uf, eləmə. Eləmə dostum. Şən, şünür yolu biz. Qaldıq bir dənə ilə. Sən ən asantısan. Asan deyilmiş. Qaç. Ölməyəcəm. Aksesuara basaq. Ay, biraz. Sıxışdırmaq olmur ya bunu. Qaçır tez. Qəşəng. Birinciliyimiz gəldi. İlk birinciliyimiz gəldi dostlar. Görək nə qədər kupamız oldu. 69 kupamız oldu. Təqribən bir 30 kupa zat qalır. İnşallah kredi çıxar. Fərq eləmir. Nə qədər gəlir gəlsin. 10 kredi gəlməsə qəşəng gəlir. İlmasımız əslində olsaydı, elmasdan bütün elması xərclədim. Elmasımız olsaydı qəşəng alardıq. Bir də dostlar, əgər istəsəz yan hesab açmışam. Yəni onun haqqında da videolar gələ bilər. Hansı məsələn karakteri kasaq, hansı karakteri nə bilim belə videolar çəkək. Yəni istəsəz gələr. Sadəcə karakterin adını yazın və kanala abunə olub like atmağı da unutmayın. Zəhlə tökən karakterdir bu. Ay qaqaş, bəsdir də. Canımız qurtuldu sonra. Pusaq biraz canımızı artırsın. Geçdik. Bir dənə bu karakteri öldürən olsa qəşəng olar. Bak bak bak. Çox pis karakterdir. Zəhlə tökür. Bir də dostlar, Formula Brawl Stars gəldi. Bravo gəldi daha doğrusu. Orada siz hansı karakterləri seçmişdiniz? Onlar da yorumlarda yaza bilərsiniz. Ən sona bu karakteri qaldı da. Zəhlə tökür. Ölmüş. Çox zəhlə tökən karakterdir də. Nə qədər kupa olduq. Qəşəng 86. Son bir oyun qalır. Dostlar, bir də istəsəz videolar şey eləyə bilərik də. Videolarda kim iştirak etmək istəyirsə klanımıza gələ bilər ya da ID-mizi göstərəcəm indi video. Bu qurtarsın. Videonun sonunda göstərəcəm. Arkadaşlıq atarsınız, mən də arkadaşlığınızı qəbul edəcəm. Sonuncu olduq. Bu son maçımız idi. Bibin. Gördüyünüz kimi klanımız hər zaman demək aktivdir. Çox adam aktiv olur. Görək nə gəldi. Görüm. O qəşəng. Buradan da 200 tutarıq. Görüm görev var. Görev eləyərdik. Görevlərin hamısını eləyib qurtarmış. Çox çətin olacaq. Gözləyin görüm. Bəlkə görevlərdən hansını eləyə bilərik. Deməli, Glove ilə oynasaq 2 oyun. Məncə olar. Glove hardasan? Bizi bayaq öldürən karakter. Bunlardan o qədər şans azalır deyəcəkdir. Hə, sizə bir də profil göstərəcəm. Baxın, bu da ID-imizdir. ID-imdir, daha doğrusu. ID-mi yazaraq klanımıza da gələ bilərsiniz. Və yaxud yorumlarda yazarsınız, mən sizi klanımıza dəvət etməyə çalışacağam. Keçək qısacası tez. Tez birdən keçək, video qutarsın. Kanala abunə olub like atmağı unutmayın. Deyəsən demişdim, yoxsa deməmişdim, adını açıq. Çox güclü olanına görə. Biz bir dənə alaq. Tez şey nəsə qəşəng. Əslində bir tərəfdən qəşəng karakterdir. Bir tərəfdən də pisdir. O yox. Nə oldu öləcəyin anladın, geri qaçdın. Bayaqki hadisəyə oxşar. Mən qaçırdım. Bir də onlar məndən qaçır. 2, 3, 2. Aa, çox görünməz özümü öldürəcəydim. Gözləyək. Kimi öldürək? Dynamite. Keçəcəm bura. Sən də gələ bilərsən, əslində. O qədər də pis karakter deyilsiniz. Okey. Sən bir dənə gəl. Görürəm sən. Ola yox. Frank. Əvvəlki dost. Sən elə mənim üstümə gəl. Mən səni öldürürüm. Bu qədər asan. İnciliyimiz gəldi. Gerək. 20.000 qəşəng. Of. Baxın. Son oyun oynayırıq. 500 XP gəlir. Bir dənədir şey olur. Efsanevi. İnşallah efsanevidən kredi çıxar. 500 kredi çıxsa promo ilə kenji açırıq da yəni. Süper olacaq dostlar. Gedək bir dənə burada yük gördüm, onu götürək. Nə oldu? Öldük. Şey. Neyse. Gəlsən buraya. Sən də öldün. Qaldı 8 bit. Dostum. Nə uduz deyə 8 bit. Formula 1 Brawl Stars. Sən də öldün. Video çəkmək hal yoxdur Allah. Tamam ne kanka. Son anda yırttım. Diyeceğim sen aksesuarımı basacağım. O Baryon. Getdik. Görək bu hara gedir. 2 nəfər kasıyor oraya. Sən geliyor oraya, ölüyor. Deyik, sən öldün. 4 3 vs 9 3. Allah öldü. Neyse, eybi yok. Zaten ikinci olduq. Toksik emojini də bastı. Görək. Qəşəng sonda. Görək nə olacaq. Hemen profilimizi verdi. 502 bir şey. Qəşəng. Aha, destansı gizemli olan değil. Nə vaxt gizemli oldu ki? Allah. Dostlar, like'ları tıklayın. İnşallah XP çıxar. Of! Dostlar, başqa bir şey istəsəydim. Nə? Dostlar, genç açdıq. Sonunda. Əsas hesabımda genç açdım. Xəyallarımız gerçək oldu dostlar. Kanala abunə olub like'ları döşün. Bir daha buradan hansı karakter seçim? Rose. Səni çox sevirəm. Dostlar, 79 karakterimiz oldu. Və hardadır Kenji? Kenji oradasan. Bay, buradasan. Etdiysən bir dənə fullləyirik tak tak. Şey. Dostlar və sonunda Kenji açdıq. Və promoyu bura. Hardasan? Getdik. Və sonunda profilin gözəlliyinə baxın. Wow. Dostlar, bunu Kenji'nin yeni videosu gələcək. 1000 kup eləyəcəm bu Kenji'ni. Dostlar, çox superdir də yəni. Görünüşə baxın bir dənə. Dostlar, Kenji'nin videosu gələcək və 22.000 kup eləyəcəyik. Nədir? Əsas kup olaraq və Kenji'nin də 22.000 kup eləyəcəyik. Sağ olun.